Tofiq Quliyevin 80 illik yubileyində Ulu Öndər Heydər Əliyev məşhur sözləri demişdi. Yəqin ki, hamımız o sözləri xatırlayırıq ki, biz hamımız dünyadan gedəcəyik, ancaq Tofiq Quliyevin musiqisi daim yaşayacaqdır. Artıq o gündən 26 il keçib və nə qədər dəqiq və həqiqətə uyğun sözlər idi, indi bunu biz bir daha görürük və heç birimizdə şübhə yoxdur ki, əsrlər keçdikcə bu unudulmaz musiqi, bu mahnılar Azərbaycan xalqının musiqi istedadını əyani şəkildə göstərən əsərlər yaşayacaq və bizi və sonraki nəsilləri sevindirəcək. Mən bu gözəl hadisə münasibəti ilə ilk növbədə Tofiq Quliyevin ailə üzvlərini, Azərbaycan musiqi ictimaiyyətini və bütün Azərbaycan xalqını təbrik etmək istəyirəm.